Yaşasın Azerbaycan! Qarabağ Azerbaycan'dır! Hörmətli vətənsever vətəndaşlar, bugün sizə 19 yaşında şəhadətə ucalan Nəbiyev Qurban haqqında danışacağım. Şəhid Nəbiyev Qurban Zavadoğlu təbiətin ən gözəl çağında 15 mart 1975-ci ildə Naxçıvan Muxtar Respublikası Ordubad rayonunun Dəstə kəndində Cavad kişinin ailəsində dünyaya göz açmış 5 bacı, 2 qardaşdan biri idi. Azərbaycan dəmir yollarında işləyən atası, 5 övlad sahibi Cavad kişi 1990-cı illərdə ermənilərin yaratdığı qeyri-qanuni silahlı dəstələr tərəfindən bir neçə iş yoldaşları ilə birlikdə əsir götürülmüşdür. O vaxtki yerli hakimiyyətin nümayəndələrinin danışıqları ilə geri alınması mümkün olmuşdur. 1988-ci ildə ermənilər suveren Azərbaycana qarşı separatçı əməlləri, Qarabağ və Naxçıvan ərazilərini Ermənistana birləşdirmək arzuları Azərbaycan-Ermənistan sərhəd boyu bütün ərazilərdə qanlı müharibəyə səbəb olmuşdu. Faktiki olaraq Naxçıvan blokada şəraitinə düşmüşdür. Bu günə qədər də 37 ildən çoxdur Naxçıvan blokadadadır. Orta təhsilini gümüş medalla bitirən Qurban Bakı Dövlət Universitetinin Kimya İxtisas Fakültəsinə daxil olmaq arzusundaydı. Ermənilər Ermənistanda yaşayan Azərbaycanlılara qarşı amansız cinayətləri və atasının girov götürülməsi Qurbanda erməni daşnaqlarına qarşı nifrət yaratmışdı. Dağlıq Qarabağ münaqişəsi adı altında ermənilər havadarlarının köməyi ilə Azərbaycanın bütün sərhəd boyu ərazilərində apardığı qanlı müharibə Qurbanın oxumaq arzusundan döndərib hərbi xidmətə gətirmişdi. Yeniyetmə Azərbaycan gənci hərbi xidmətə çağırılarkən hərbi komissarlıqda tankist olmaq arzusunda olduğunu bildirir. Digər əskər yoldaşları kimi Qurban da təlim alıb tez bir zamanda cəhbəyə getmək istəyirdi. 93-cü il noyabr ayında yeni təlimdən çıxmış tank taboru Beyləqan Füzuli istiqamətində döyüşə göndərilir. Qurban da tərkibində olduğu tank bölüyünü en sayılı hərbi hissənin tərkibində Füzuli rayonunun Kənd Toradiz Lələtəpə yüksəkliyi uğrunda döyüş tapşırığı verilir. Tankçılar transformator şərti yüksəkliyini azad etmiş, bir neçə erməni əskərini əsir götürmüşdür. Kənd Toradiz Lələtəpə yüksəkliyi uğrunda qızğın döyüşün ardı arası səngimirdi. Füzuli rayon istiqamətində ermənilərdən götürülmüş bir neçə döyüş texnikası əskərlərimizdə yüksək əhval-ruhiyyə yaratmışdır. 16 aprel 1994-cü il tarixdə tank bölüyü Kənd Toradiz uğrunda gedən döyüşdə qəhrəman döyüşçü, sərrast atıcı Nəbiyev Qurban Zavadoğlunu şəhid verdi. Digər şəhidlərimiz kimi Qurban da əbədiyyətin sönməyən sonsuz günəşinə çevrildi və bugün qürurla şəhidimizi yad edərkən deyirik, şəhidlər əbədiyyət üfüqündə doğan günəşdir. Lakin bugün sevindirici haldır ki, uğrunda canlarını qurban verdikləri vətən torpağı işğaldan azaddır. Sevindirici haldır ki, şəhid əmisi Qurbanın adını daşıyan Qurban Bakı Dövlət Universitetinin Kimya İxtisas Fakültəsinə daxil olmaqla əmisinin arzularını gerçəkləşdirib. Qazi İmadəddin Səlim yazır, yaddaşımın saxlanacında saxlaya bildiyim onlarca şəhid tankçılarımızın əziz, unudulmaz xatirəsinə. Vurdu düşmən səddini, əydi onun qəddini, bildirdi həddini bizim ölməz tankçılar. Əlövsət, Valih, Elşad, hər birisi bir Gülşad.
Birləşdilər doğma, yad, bizim ölməz tankçılar. Atıb üç növ mərmini, qazdı düşmən qəbrini, qorudu bir-birini, bizim ölməz tankçılar. Yada saldı qurbanı, o nur üzlü cavanı, yazdı yeni dastanı, bizim ölməz tankçılar. Dəmir atlı ərənlər, düşmən bağrın dələnlər, vətən üçün ölənlər, bizim ölməz tankçılar. Dəmir atlı ərənlər, düşmən bağrın dələnlər, vətən üçün ölənlər, bizim ölməz tankçılar. Ruhuna salam olsun tankçı əskər. Bugün nur üzlü şəhidimiz Vətən oğlu şəhid Nəbiyev Qurban Cavadoğlu'nun 50 yaşı tamam olur. Ucadan uca olan ruhları qarşısında baş əyir, hörmət və məhəbbətlə yad edirik. Yaşasın Azerbaycan! Karabağ, Azerbaycan!